Aziz yurttaşlar, xuda qalasa, bugün 22-ci oktyabr sənəsində xuda qalasa, qoşuqlar əsələyə qoğandına xizmətləriniz bu yenə bir yaxşı aylanı xuda qalasa, qoğul yatıb Dostlar, cəmin cəmin Selamun aleyküm aziz yurttaşlar, Zəfəram ilə Zəfəram görədək İnan Xuda xalasa, Köşkürdə, Reza Qaz yerində, toy xizmətləmiz, Əsalay Töhmənədə buraya. Dayım şöyədə baxqaqanım. Baxqaqanım şöyədə ilə. Oyun çəpkəni gözətmirsəm, yəni düşürə orasən. Özün dəsə oyun çəpkəni yumuşma çıxarqandan ki, coşşu gərək. Köpək şümə. Gözlə, bax, yaram qırt dinə. Göz mağa tüp bərəli. Rəximəni göstərək. Rəximə, zəfər görürüz yine. Başka tülek